Quru öskürək bizim ən çox üzərində baş sındırdığımız, xəstəyimizin ən çox əziyyət çəkdiyi, xəstələrimizin ən çox qapı-qapı gəzdiyi problemlərdən birisidir. Çünki bir çox səbəbləri var. Bəzən təəssüf ki, biz o səbəbləri heç tapıb ortaya da çıxara bilmirik. Amma boğazla əlaqəli olur, bəli. Allergik bir proses ola bilər, ola bilər. Bizim laringofaringal refluks danışmışıq bu haqda. Dediyimiz bir problem var. O problem zamanı quru öskürək verə bilir. Bəzən bu quru öskürəyin səbəbi məsələn traxeit və ya bronxit dediyimiz problemlərlə bağlı ola bilər. Allergik bronxitlə bağlı ola bilər, allergik proseslərlə bağlı ola bilər. Hər hansı bir soyuq dəymədən sonra ola bilər. Burada ən önəmlisi nədir? Biz bəzən həkimlər olaraq da həddən artıq mənfi eqoizm göstəririk. Nə edirik? Mən bu xəstə mənim yanıma gəlibsə mütləq diaqnozumu qoyub müalicə edəcəm. Elə deyil amma. Bəlkə heç xəstənin mənə aidiyyəti yoxdur, mənim gördüyüm işə aidiyyəti yoxdur. Yəni burada bir kompleks müayinə olunmalıdır. Bir neçə həkimin müayinəsi olunmalıdır. Mütləq bronxlarda spastik bir proses varmı, yoxmu bu dəqiqləşdirilməlidir. Burun-burun udlaq yoxlanmalıdır. Bəzən burundan olan axıntı belə qıcıqlandırıb quru öskürək verə bilər. Bu yoxlanmalıdır. Boğaz yoxlanmalıdır. Refluks varmı, yoxmu bu yoxlanmalıdır. Ehtiyac varsa hətta bir gastroenterolog mütləq müayinə eləməlidir. Ya quru öskürək həddən artıq gündəmdə olan bir problemdir. Məsələn, bu pandemiya dövründə çox oldu. Koronavirusdan sonra bir çox insanımızda aylarla davam edən quru öskürək oldu. Kəskin respirator virus infeksiyalarından sonra bu davam edə bilən prosesdir. Məsələn, son bir neçə ildə biz bunu çox görürük. Pandemiyadan, koronavirusdan öncə belə bir neçə il ərzində bizə gələn xəstələr onu dedilər. Doktor, grip oldum, 2 ayda öskürürəm. Və heç bir şeylə də müalicə edə bilmirəm. Hər cür dərman içmişəm, antiallergik içmişəm, nə bilim, bir çox öskürək siropları içmişəm, amma keçmir. Və qalıcı belə proses ola bilir təəssüf ki, biz belə çözə bilmirik bəzən bunu. Bəzən öz-özünə keçir. Qidalanmaya fikir verməmiz lazımdır, qidalanma ciddi rol oynaya bilir. Öskürək daha çox hardan olur? İlk lor həkiminə gəlirlər. Bəzən olur ki, biz müayinə edirik, deyir ki, niyə gəlmirsiniz? Yəni, sizin bir allergologa və ya pulmonologa getməniz lazımdır. Amma öskürək səs buradan çıxdığına görə səs dillərimizin arasından ilk getdiyimiz həkim lor həkim olur. Burada həm həkimlərə, həm xəstələrə vermək istədiyim bir mesaj var ki, mütləq bu xəstələri bir neçə həkimin müayinə eləməsi lazımdır. Bugün belə bu çəkilişdən bir neçə saat öncə mənim yanıma bir xəstə gəlmişdi, quru öskürəyi var idi. 4 gündür çox ciddi sürətdə yatmır adam, 4 sutkadır dedi ki, yatmıram. Mən baxdım bir problem gördüm boğazdan bağlı, amma bir şübhəm də yarandı. Yəni mütləq bir pulmonoloqun baxması lazımdır. Mütləq bir spirometri dediyimiz bir müayinə olunmanız lazım dedim və bir pulmonoloqa yönləndirdim. Yəni bundan utanıb çəkilməmiz doğru deyil. Utanıb çəkinməməliyik. Yəni bizim əsas hədəfimiz insanlarımızın sağlamlığa qovuşmasıdır, həyat keyfiyyətinin yaxşılaşdırılmasıdır. Bunun üçün lazım olsa 10 həkim baxacaq, 10-cu bəlkə doğru diaqnoz qoyacaq və müalicə edəcək.